İzləyiciləri salamlayıram. Bugün biz yer kürəsinin quruluşu haqqında yeni nəzəriyyəni sizə təqdim edəcəyik. Əlbəttə ki, burada qarşımızda müəyyən suallar dayanır və bu suallara cavab verməyə çalışacağıq. Nəyə görə həmişə ayın bir üzü yer kürəsinə baxır? Yer üzərində baş verən anormal hadisələr, zəlzələlər, tsunamilər, tornadolar və digər başqa hadisələr necə baş verir? Bu yer kürəsinin quruluşu ilə əlbəttə ki, birbaşa əlaqəlidir. Nəyə görə yer kürəsinin üzərində zaman sürətlənir? Bu suallara cavab vermək üçün sizə öz nöqteyi nəzərimizdən nəzəriyyəni təqdim edirik. Və beləliklə yer kürəsinə çırpılan asteroid ondan ayın kütləsi qədər kütləni ayırd eləyərək ay orbitinə qovladı. Və nəticədə ay öz formasını tutaraq öz orbitində hərəkət etməyə başladı. Bucaq altında çırpılma nəticəsində yer kürəsinin bütöv yer təbəqəsi sürət götürərək saat əqrəbinin hərəkətini əksi istiqamətində fırlanmağa başlayır və nəticədə nüvə ilə bütöv yer qatı arasında sferik sınma təbəqəsi əmələ gəldi. Sferik sınma təbəqəsi getdikcə sürtünmə qüvvəsinin nəticəsində lava kütləsini formalaşdıraraq öz sahəsini bütöv yer qatının hesabına genişləndirməyə başladı. Və əlbəttə ki, burada artıq yer kürəsi ilə ay arasında balans təmin olunmalıdır. Yerin nüvəsinin kütləsi ayın kütləsinə yaxın olaraq fırlanma sürətləri də bir-birinə bərabərləşməyə başladı. Və yer, bütöv yer qatı nüvə ətrafında hidravlik yastığın üzərində öz tarazlığını bərpa eləyərək sutkada bir dəfə fırlanma hərəkətini davam elətdirir. Və nəticədə nüvənin və ayın bir-birinə baxan tərəfləri müxtəlif maqnit qütbləri ilə yüklənərək öz aralarında tarazlıq qüvvəsini saxlayır və nəticədə nüvənin yenə deyirəm burada fırlanma sürəti ayın fırlanma sürətinə bərabər olur. Əlbəttə ki, nüvənin fırlanma sürəti bütöv yer qatının fırlanma sürətindən fərqlidir. Və artıq yer kürəsi və ay nəhəng bir generator olaraq öz daxili enerjisini sintez etməyə başlayır. Və beləliklə qütblərdə maqnit sahələri yaranır, geomaqnit sahəsi əmələ gəlir və nüvənin də həmişə bir üzü aya, yəni ayın bir üzü nüvəyə tərəf istiqamətlənir və ay yer ətrafında hərəkət etdikcə həmin istiqamət dəyişməyərək həmişə ayın bir üzünün yerə baxmasını təmin edir. Hidravlik yastığın ay və nüvə arasındakı qalan hissəsi aya tərəf nüvə hərəkət etdikcə təzyiq artmasında özünü göstərir. Yəni buradakı P1 təzyiqi digər tərəfdəki P2 təzyiqindən böyük olur və nəticədə ayın yerə baxan hissəsi arasında təsir qüvvəsi yaranır və bu təsir qüvvəsi belə bir kürəvi segment şəklində özünü göstərir. Burada təzyiqin yaranması nəticəsində hidravlik yastıq öz təsirini belə göstərə bilir ki, kapilyarlar vasitəsilə yer üzərinə təsir qüvvəsi artır və nəticədə su hövzələrində qabarmalar baş verir və əks tərəfdə isə təzyiq aşağı düşdüyü üçün kapilyarlar sanki sorma hadisəsini icra edir və nəticədə su hövzələrində çəkilmələr baş verir. Əlbəttə ki, burada enerji sintezi özünü göstərər və yer üzərində geomaqnit sahələri müxtəlif tezliklərdə və müxtəlif qiymətlərdə özünü göstərə bilir. Və nüvə hansı rolu başqa oynaya bilir burada? Əlbəttə ki, nüvə geomaqnit sahəsinin formalaşmasında böyük rol oynayır. Bəs geomaqnit sahəsinin formalaşmasında başqa nə rol oynayır? Gəlin bunu öz nəzəriyyəmizə əsasən təqdim eləyək. Hidravlik yastığın içərisində həll olunmamış nahamar kürələr mövcuddur. Həmin bu nahamar kürələr çox güclü potensial və kinetik enerjiya malikdirlər. Əlbəttə ki, onlar yer qatının süxurları sınması hesabına və nəticədə hidravlik kütləyə qarışması hesabına yaranırlar. Həmin bu çox güclü potensial və kinetik enerjiya malik olan kürələr hidravlik kütlənin içərisində fırlanma, düz xətli və müxtəlif trayektoriyalı hərəkətlər edərək bir-biri ilə bütöv yer qatının sərhəddi ilə nüvənin sərhəddi ilə toqquşmalar yaradır və onlar çox güclü enerjiya malik olduqları üçün yer üzərinə dalğalar şəklində gəlib çata bilirlər və nəticədə müxtəlif növ zəlzələlər, tsunamilər baş verir. Yer üzərinə vulkanların çıxması da kapilyarlar vasitəsilə mümkün olur ki, həmin kapilyarlarda bu ərinmiş lava kütləsinin çox cüzi bir hissəsi yer üzərinə gəlib çatır və nəticədə vulkan püskürmələri baş verir. İndi isə biz yer səthindən nüvəyə qədər olan məsafəni təyin edək. Biz qeyd elədik ki, nüvənin və ayın kütləsini bir-birinə bərabər qəbul edirik və sıxlıqları nəzərə alsaq və ayın cazibə qüvvəsinin, yerin cazibə qüvvəsinin 1/6-ni təşkil etdiyini nəzərə alsaq, deməli, nüvənin radiusu ayın radiusundan 1/6 qədər azdır. Və bu hesabatla təyin eləyə bilirik ki, yerin radiusundan nüvənin radiusunu çıxırıq və nəticədə yer səthindən nüvəyə qədər olan məsafənin 5000 kilometr olduğunu təyin edirik. İndiyə kimi aparılmış tədqiqatlarda çox böyük uğurlar qazanılmışdır. Əlbəttə ki, elm tərəfindən, elm adamları tərəfindən. Bəs burada biz nəyi nəzərə almırıq? Yəqin ki, bəlkə də zaman koordinatlarının təsirini. Spektral analizlər, radioaktiv analizlər və sair nəticəsində yer kürəsinin daxilində gedən proseslər əlbəttə ki, araşdırılır, çox böyük uğurlar da qazanılır. Lakin burada bizim nəzəriyyəyə görə qapalı məkanlar üçün zaman koordinatları və açıq məkanlar üçün zaman koordinatları bir-birindən fərqlidir. Və bunlar əlbəttə ki, hesabatlarda nəzərə alınmalıdır. Məsəl üçün, qapalı məkan dedikdə nüvəni, hidravlik yastığı nəzərdə tuturuq və tutaq ki, buradakı zaman T1 ilə işarə edirik və onun koordinatları x1, y1, z1 ilə. Açıq məkan dedikdə isə atmosferdə, yer səthində və digər uyğun məkanlarda T2 koordinatını nəzərdə tuturuq. T2 zaman x2, y2, z2 koordinatları ilə işarə oluna bilər. Getdikcə yer kürəsinin daxilində hidravlik yastığın üzərində bütöv yer qatı hərəkət etdikcə əlbəttə ki, ətalət qüvvəsi ilə hərəkət edir və ona görə də bütöv yer qatının kütləsi bütöv yer qatının, yəni kütləsi hidravlik yastığın kütləsindən böyük olmalıdır. Yəni M bütöv yer qatı böyükdür M lavanın kütləsindən. Burada yenə deyirəm, yer kürəsinin bütöv yer qabığı hərəkətini təmin edən onun ətalət qüvvəsidir. Yəni xəyali ox ətrafında fırlanmasını ətalət qüvvəsi üzrə yerin bütöv qatının kütləsi təmin edir və getdikcə zaman özünü göstərir və tədricən bütöv yer qatının hesabına hidravlik lava öz sahəsini genişləndirir. Lakin buna hələ yəqin ki, başa çatdırmaq üçün min illər boyu vaxt lazımdır ki, Hidravlik kütlənin, yəni hidravlik yastığın kütləsi bütöv yer qatının kütləsinə bərabərləşsin və nəticədə getdikcə bütöv yer qatının kütləsi azalmağa doğru gedir və sürəti azalır. Və buna görə də zaman yer səthində sürətlənir, zaman dəyişmələri baş verir və gələcəkdə min illər ərzində yəqin ki bu baş verəcək. Bütöv yer qabığı artıq kütləsini azaldandan sonra dayanaraq əks istiqamətdə hərəkət edəcək. Yəni əlbəttə ki, burada günəş artıq şərqdən yox, qərbdən doğacaq yer sakinləri üçün. Qalan izahat işlərini gələn videolarımızda paylaşacaq. Təşəkkür edirəm.